Biz zaten onu məhkəməyə verəcəyik. Amma həmişə özümü qınayacaqdım ki, mən Rəqsanəni bağışlamadım. O ana həsrətindən elə oldu. Birinci çox böyük səhv elədi. Sosial şəbəkələrdə. Ümumiyyətlə Tarix Əliyev efirdə olmalı deyil. Salam əziz izləyicilər, Ulduz Mikrofon başladı. Baş sponsoru olan Viagreen, sponsorlarımız isə Casabella və Apak Psixologiya Mərkəzinin sponsorluğu ilə. Qonağımız isə mövqeyi ilə, həm də ki sözləri ilə gündəm yaradan jurnalist Səidə Bəkir qızıdır. Xoş gördük Səidə xanım. Necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Çox sağ olun. Sizi gördüm. Laf yaxşı oldum. Çünki bugünkü gündəmə çox toxunacağıq. Necədir vəziyyət bugün gündəmdə? Valla bugün gündəm bilsiz həftə becərə oxşur. Həm siyasi gərginlik var, həm bu incə sənət aləmində heç də olmayan incə sənətin gərginliyi var. Həftə becərdə də bir tərəfdən bilirsiniz İran, İsrail, Amerika, yəni partlatdı Amerika ilə İsrail deyə bilərik. İranın siyasi elitasını, Molla rejimini məhv etdi. Bu bir tərəfdən də Səidə Sultan məhv eləyə gedir. Yəni belə maraqlı bir görüntü var. Başınızı qarışdırmıyor bu hər iki tərəf? Yox, mən vaxt tapırsınız iki tərəfə də belə şərh verməyə, yoxsa necə? Hə, vaxt tapıram. Bəzi şərhləri özüm üçün dondurmuşam artıq. Amma bəzi şərhləri hələ də verirəm. Bugün gəl elə bizim bugünkü gündəmdən danışaq ki, Səidə Sultan demək olar gündəmi zəbt elədi. Hətta kütlü olaraq artıq Səidə xanımı o qədər tərifləyirlər ki, sözün açığı səhifəyə belə girib baxa bilmirəm, təriflər yağdırırlar. Neydə, sizcə siz də o kütlədənsiz, Səidə Sultanı tərifləyirsiniz, yoxsa necə? Halaldır Səidə xanım deyirsiniz, yoxsa? Valla halaldır deyirəm, amma ki ürəyimdən o qara qanlar axır məsələsi var da. Qara qanlar axa-axa deyirəm. Niyə? Çünki bizim aidiyyatı qurumları Səidə Sultan hərəkətə keçirdi. Bəzi izləyicilər var, indi biz sosial şəbəkələrdə bilmirik də kimdir. İmkanları olsa bir medal da düzəldib Səidə Sultanın yaxasından asardılar. Mən bəzən danışanda görürsünüz ki, arada mənə yazırlar şərh bölməsində. Siz bacarmadınız da, Səidə Sultan bacardı. Nəyin paxıllığıdır? İnsanlar anlamırlar ki, burada heç bir paxıllıqdan söhbət getmir. Səidə Sultan bundan sonra 30 ildə oxusalar Səidə Bəkir qızı olmayacaq. Səidə Bəkir qızı bundan sonra 30 ildə danışsa, Səidə Sultan olacaq. Çünki Səidə Sultan öz, belə deyək də, çapında, mən də öz çapımda seçilən və tanınanıq, sayılan demirəm ha, seçilən və tanınan. Kim sayılırsa, bunu izləyicilər bilir. Yəni, mən Səidə Sultana niyə paxıllıq eləməliyəm? Nə üçün paxıllıq eləməliyəm? Mən paxıllıq eləmirəm. Mən sadəcə aidiyyatı qurumlara deyirəm ki, bizi başqa cür söyərdiniz. Səidə xanım, istəyiniz də bu deyildi. O bəzi müğənniləri efirdən uzaqlaşdırılması, bəzi aparıcılar var ki, efirdən görünməməsi. Bu sizə daha çox belə deyim, ürək verməlidir ki, bu oldu da istəyim. Mənə nəyi Səidə? Mən Səidə Sultanın əli ilə olmasını istəməmişdim. Mən ciddi bir figurun əli ilə olmasını istəmişdim. Səidə Sultan nə qədər ciddidir və ümumiyyətlə bugün cəmiyyət üçün hansı müsbət mesajı var ki, Səidə Sultanın? Səidə Sultan deyir ki, çuşqa sus, nə bilim, hamuz bundan sus, ondan sus, nə bilim, nə. Ondan sonra televiziyalara ağıl dərsi verir. Layihələr eləyin də, samballı layihələr eləyin də. Adam dünənə qədər Polikin verilişində, İsa'nın verilişində, Zaur Nəboğlunun verilişində oynayan adam olub bu boyda yubqası ilə. Yəni, necə oldu ki, birdən-birə nəyin üsyanı verdi ki, Səidə Sultan? Ondan gedir söhbət. Yenə də deyirəm, adamın şəxsinə heç nə demirəm. Çünki heç şəxsən tanımıram adamı, hamı kimi izləyiciyəm. Gecələr mahnısına bir zamanlar var idi ki, hər gün qulaq asırdım Səidə Sultanın ifasında. Mən onun bir mahnısını dinləyirəm, iki mahnısını, üç mahnısını və yaxud da ki, bütün repertuarını dinləyirəmsə, bu demək deyil, mən burada Səidə Sultana dəstək olacağım. Xeyr, Səidə Sultan birinci çox böyük səhv elədi. Sosial şəbəkələrdə o cür ifrat ifadələr işlətdi. Hansı ki, sosial şəbəkələrlə bağlı qanun var. Əgər sən açıq şəkildə vulqar ifadələr işlədirsənsə, avtomatik 500 manat cərimən var. Səidə Sultan cərimə olundu mu? Yox, olunmadı. Xəbərdarlıq olundu mu, olunmadı, bunu bilmirəm, mən demirəm.
Amma ki, bugün Səidə Sultan bizim qəhrəman eləyəcəyimiz adam deyil, birmənalı şəkildə. Azərbaycan cəmiyyəti bilirsiniz kimləri qəhrəman eləyir? Kimləri məğlub eləyir bugün? Dəhşətdir. Mən ona görə deyirəm ki, bizi başqa cür söyərdi aidiyyatı qurumlar. Audiovizual Şura bizi başqa cür söyərdi. Səidə Sultan adı ilə o söyməzdi də. Səidə Sultan nə yaman ciddi figurdur ki, bugün Azərbaycan ictimaiyyətində. Onun sözü ilə televiziyalar hərəkətə keçir. Ya siz söyüşdən mi anlayırsınız? Deyərdiniz biz də yaxşı gözümüzü yumardıq. Nə bilim üzümüzə maska geyinib biz də söyərdik sizi. Televiziyalar dəyişərdinizsə. 5 ildir mən bağırıram. Televiziyalar bardaqdır, televiziyalarda biabırçılıqdır. Yaşlı qadınlar, nənələr aşağılanır orada. Buyurun. Kütlə olaraq, bugün kütləyə də nəzərə alaq da. Kütlə olaraq artıq Səidə xanımı, Səidə yəni Sultanı dəstəkləyənlər kütlə olaraq çoxdur. Bugün sizin kütləniz onda az oldu da. Ki kütləyə əsas baxdılar. Danışanın deyir ki, kütlə bunu Kim sizə deyir, kütlə bunu istədi? Kim sizə deyir onu? Yəni mən harda girirəm, ümumiyyətlə audiovizual şuraya Siz da belə televiziya aparıcısısınız da. Düzdürmü? Siz heç görmüsünüz kütlənin sözü ilə audiovizual şura, mətbuat şurası və yaxud da ki, qeyri bir şura qərar versin bir şeylə bağlı. Mən 26-cı ildir televiziyadayam. Bizim əksər sahələr var ki, orada praktika və nə öyrənmisən? Bizim çox diplomlu, hətta 2-3 universitet bitirən televiziya sahəsində insanlar var ki, bir ciddi bir şey yoxdur da ki, çıxışına baxasan, o çıxışdan nəyisə öyrənəsən. Yəni, nəyi demək istəyirəm? Ola bilər ki, siz yeni başlamısınız, sizi o açıqlama allada bilər. Allanmırsınız ha, əslində. Deyirsiniz ki, açıqlamadır da, Audiovizual Şura deyib ki, ictimai qınaqdan dolayı biz filan efirlərdəki verilişləri yığışdırdıq. Mən də deyirəm, kimə ələ salırsınız? Uşaq bağçasıdır bura, nağıllar aləmidir bura. İctimai qınaq nədir? Səidə söyməmişdən öncə bu ictimai qınaq var idi da onsuz da. Və mən dəfələrlə danışanda necə olurdu mənə deyilirdi ki, televiziya mövzusuna toxunma. Televiziyadan danışma. Görürük, bilirik, danışmayın Səidə xanım, xahiş edirik. Hər dəfə mən danışanda bu sözlər mənə deyilib. Səidə Sultan yenə də deyirəm, necə dedi? Ki, birdən bunların yadına düşdü ki, ictimai qınaq. Axı, mənə deyirdiniz danışma. Mən bir neçə dəfə bunu demişəm, bir də deyirəm. Bizə yaxşı, ağı deyən, bəlkə də ağını gənc nəsil bilməz, mərsiyə deyən 3-4 qadın lazımdır. Ki, oturub televiziyalarımızın əksəriyyətini qəşəng ağlasın, çünki televiziyalar ağlamalı gündədir. Xəbərlər proqramını çıxmaq şərti ilə 1-2-də, məsəl üçün, ciddi proqram varsa əgər, onları çıxmaq şərti ilə. Deyirsiniz, indi ki, bu verilişlər bağlandı televiziyada nə dəyişəcək? Televiziyada heç nə dəyişməyəcək. Bir neçə aydan sonra görəcəksiniz ki, həmin aparıcılar efirdədir yenidən. Baxın, televiziyanı güya təmizlədik, daha doğrusu üzr istəyirəm, Səidə Sultan təmizlədi. Çünki bunu aidiyyatı qurumlar da təmizləmədi, Səidə Sultan təmizlədi. Yeri gəlmişkən buradan təklif də verə bilərəm aidiyyatı qurumlara. Səidə Sultanı ya ATV kanalının, ya nə bilim, ARB kanalının filanın rəhbəri də eləmək olar. Hər halda sözünə kim qulaq asmasa, bir dəfə sosial mediada 1-2 dəqiqəlik çıxış və salam. Lazım olan aidiyyatı qurumlar hərəkətə keçəcəklər də, yəni. Yeri gəlmişkən. Yəqin ki, bunun da üzərində düşünərlər hər halda. Nə demək istəyirəm? Zaur Nəboğlu getdi, Elgiz Əkbər getdi, Tarix Əliyev getdi, Zaur Kəmal qaldı. İlk ümumiyyətlə qonaqlarını aşağılayan, bizdə məzələnmək deyirlərdi ona. Qonaqları ilə məzələnə, qonaqlarının hansı bədən layihəsində silikon var, cüc, onu yoxlayan adam. Yəni, bir qadının bədən əzalarını yoxlayır ki, görsün bunun sinəsində silikon var, implant var, yoxsa üzr istəyirəm, poposunda var implant. Adam bunu xatırlayırsınız da yəqin ki, aparatla yoxlayır. Harada səs eləyəcəksə, orada nə bilim nə. Nə oldu və indi hərəkətə keçən nə bilim televiziyalar, qurumlar filanlar görmürdülər onu. Necə olur ki, Zaur Nəboğlu gedir, amma Zaur Kəmal qalır. O necə olur? Zaur Kəmal göbullardan səviyyəlidir. Yəni, efirini səviyyəli aparır, səviyyəli də deməyim, yəni şəxsini ünvanlamıram. Efir baxımından
daha yüksəkdirmi? Xeyr. Əksinə onların hamısından daha sürünəndir onun efiri. Zaur Kəmal qaldı. Keçirik indi güya ciddi proqram aparan digər aparıcılara. Xoşqədəm Hidayət qızının verilişi. Elə bilirsən ki, komedixananın başqa formasıdır. Ölürsən gülməkdən. Hidayət qızı. Əslində burada ağlamalısan kiminsə dərdinə. Ay Allah, 2 ay Nahidəyə güldü, ürəyimiz getdi. İndi bilməm Aşadlı kimdir, sən benim, üzümlü kekim, mekim. Mahnılar oxuyur efirdə, sosial şəbəkədə görürəm. Qəhrəman odur. O gün oyunla bağlı danışmışam. Deyirlər ki, izləyicilərim, Səidə xanım, Hüseyin sizi ilə bağlı video çəkib. Deyirəm, dostlar, Hüseyin kimdir? Deyirlər ki, Ayşaddır, Ayşəli kimdir? Onun həyat yoldaşı. Deyirəm, o da söyüb məni. Deyirlər ki, hə, sizi tənqid eləyib. Dedim, vəssalam da, dünya düzələcək. Bu, Tarix Əliyevin verilişini sadəcə ciddi adında olan digər bir verilişdir. Tolikin verilişinin bağlanmağı. Aha. Ora keçid eləsə, bugün doğrudan mı bağlanmalıydı Tarixin bir günü verilişi, yoxsa? Ümumiyyətlə, Tarix Əliyev efirdə olmalı deyildi. Amma yaxın dostluğumuz var. Yaxın dostluğumuz yoxdur, yox. Bilmirəm, bunu kim hardan çıxardır, necə çıxardır. Mənim üçün yaxın dost bilirsiniz nədir? Heç olmasa 2 gündən bir danışmalısan, halını soruşmalısan, heç olmasa həftədə bir dəfə oturmalısan, haradasan, nə problemin var deməlisən. Biz bir addım yolu belə Tarix Əliyevlə bir getməmişik. Bizim onunla heç bir dostluğumuz yoxdur. Amma dediyim kimi, çünki dostluğun özünün kriteriyaları var axı. Amma Tarix Əliyev mənim dostum olmaya. Biz hələ oyuna bir məclisdə 15 dəqiqə oturmaya. Mənim bir çıxışımdan sonra müəyyən bir kütlə mənim üzərimə gələndə Tarix Əliyev bir aya yaxın Səidə Bəkir qızı belə deməyib deyə mücadilə apardı. Mənimlə ən yaxın rəfiqəm aparmadı o mücadiləni. Səidə xanım, səninlə fəxr eləyirik, kişi kimi qızsan deyən aparmadı o mücadiləni. Mənim elə izləyicilərim apardı ki o mücadiləni. Onlar mənimlə bağlı danışanda bildim ki, sən demə onlar 2 ildir məni izləyirmişlər. Heç özlərini orada göstərməyiblər mənə. Heç tanımadığım adamlar mənimlə bağlı dəstək videoları çox təşəkkür edirəm. Nə demək istəyirəm? Tarix Əliyevə o qədər uzaq ola mən. Tarix Əliyev mənə 1 ay dəstək oldu. Özü bilirsiniz necə dəstək olurdu? Bir dəfə mənə yazmırdı WhatsApp-da və yaxud zəng eləmirdi ki, Səidə xanım, canlı efir açacağım axşam saat 8-də və sizin haqqınızda danışacağım. Heç xəbərim olmadan, yenə də deyirəm, mənə sadəcə yönləndirirdilər. Mən bilirdim ki, Tarix Əliyev danışıb. Dəfələrlə də dedim ki, danışma Tolik. Yəni, özünü də pis adam eləyəsən, yenə sən də üzərinə gələcəklər, neynəyəcəklər. Dedi ki, yox, sən elə deməmsən axı. Tarix Əliyev elə bir adamdır ki, o idarə olunan adam deyil. O harda nəyə gəldi, gözünü yumub ağzını açan adamdır. Yəni, onu efirə qəbul edənlər Tarix Əliyevin əslində ilk efiri deyil idi də, Space. O MTV-dən gəlmişdim, mən ondan qabaq hansısa desin, televiziyada da var idi, səhv eləmirəmsə. Yox, amma Xəzər TV. MTV-dən əvvəl Xəzər TV-də vardı. Yəni, nə deməksə, onu götürən adam danışanda artıq bilirsən də onun xarakteri nədir, bu nə qədər efirdə ciddi ola bilər. Ciddi olmaq mütləq xəbər aparmaq və yaxud da ki, hansısa siyasi tok-şounu aparmaq, sosial aparmaq anlamına gəlmir ki. Sən musiqili verilişi də səviyyəli aparmalısan da. Onu qəbul edən adamlar onu bilməli idilər. Mən bir daha deyirəm, Tolik çox yaxşı prodüserdir. Tolik çox yaxşı təşkilatçıdır. Amma Tolik aparıcı ola bilmədi, bundan sonra da olmayacaq. Niyə? Çünki adam hissi ilə danışır və adam elə bilir ki, televiziya onun sosial şəbəkəsidir. Nə istəsə danışa bilər, amma televiziyaya çıxan adam sosial şəbəkədə də aparıcı kimi davranmalıdır. Demirəm, sosial şəbəkədə canlı açıb desin ki, salam, xoş gördük dəyərli izləyicilərimiz, filan veriliş efirdədir. Yox. Sadəcə, axı sən bir efirin simasısan, orada da Toliksən, Səidə Bəkir qızısan və yaxud da ki, məsələn, sizsiz, Aytaç xanımdır. Siz həm də bir efirin simasısınız. Ona görə o məsuliyyəti üzərində dərk eləməlisən. Amma bugün, bəli, efirlərimiz bazarlandığına görə
pulla satıldığına görə kanal rəhbəri üçün maraqlı olan işçinin maaşını verməlidir. Özünün məsəl üçün deyək də çanqanını Range Roverə dəyişməsidir. Bunun üçün əsas şərt bundan ibarətdir. Və yaxud da ki, həyat yoldaşım üçün də bir sürücü tutumda necə tutmalıyam? Gəlir gəlməlidir də mənə. Gəlir də hardan gəlir? Belə adamlardan gəlir. Bəzi yazırdı ki, görəsən Səidə Bəkir qızının nə qara işi var Tolikin yanında ki, bunun tərəfini saxlayır. Zaman gələr, Tolik əsəbləşər, bunu da açıb tökər. Bir dəfə mən özüm sual verdim. Dedim ki, bu müğənnilər Tarix Əliyevin qabağında neyini yiyiblər ki? Ya onun yanında neyini yiyiblər ki? Tolik deyir ki, elə eləməyin, siz məndən danışan. Onu da yenidən də beyni çönəndə və salam da hiss eləmir efirdədir. Dedim, bunun yanında kimin nə işi var ki? Bütün müğənnilər bundan qorxur. Dedilər ki, indi o da incəsənət aləmindədir. Bunlar da incəsənət aləmindədir. Yəqin ki, nəsə günahları var və ya səhvləri var. O səhvləri bilir. Dedim, dayı heç nə. İntəsəvvrin eyni şeyi mənə yazırlar. Mən də durub indi 5 izləyəcəyim verdiyi şərhə görə video çəkəsirəm ki, Allah haqqı mənim Tolikin yanında heç bir günahım yoxdur. Rəylərdə sizi görürəm, sizdən yazırlar. Publik oynadı, neynədi, sözündən bu qədər mi dönmək olar? Yəni tez. Kim bildi ki, mən sözümdən dönmüşəm? Mən harda dedim ki, mən rəqsənəm bağışlamışam ki, olur qənaətə gəlirlər. Artıq dönəndə qonağımız oldu da. Yox, qonağım oldu, amma heç kim bilmir ki, mən orada bağışlamışam, rəqsənəm bağışlamamışam. Mən tanıyıramsa biraz da olsa dava-davaşlı Səidə Bəkir qızı heç kimdən üzü oturmaz. Barışıq elan olunub ki, nəsə indi keçmişsiniz bu ünsiyyətə. Yox, amma elə deməzdim. İndi biz oturmuşuq kamerada, ümumiyyətlə, hansı halda sözünüzdən ki, dönürsünüz? Mən onu bilmək istəyirəm. Deyəcəm, bax indi bu ortam var ha. Mən ortama o qədər hörmət edirəm. Çünki mənim uşağımın geyimini də kamera mikrofon verir bugün. Mənim sürdüyüm maşını da onlar alıb verib mənə. Mənim evimdə yanan işığın pulunu da onlar ödəyir. Düzdür, mənim həyat yoldaşım var, maaş alır, bu başqa bir şeydir. Amma ki, mən o qədər borcluyam ki, o kameralara, o işıqlara, məni mən eləyən məhz onlardır. Onlar yanmasa və bu işləməsə, mən nə qədər danışıram, heç bir effekt olmayacaq onun. Olacaq, bloger olacam, telefonu açıb belə danışan bloger. Amma mən ciddi bir sima olmayacaq. Ona görə də mən onlara çox hörmət elədiyimə görə heç vaxt salam vermədiyim birisi də gəlib mənim efirimdə qonaq ola bilər. Şəhədə xanım, mən orada aparıcıyam. Yəni mən özüm də bu saat intizardayam ki, Səidə Bəkir qızı sətr altı danışır, bilmirəm, barışdı ya barışmadı. Qısa bir eşitmək istəyirəm ki, nə dönərdi bu? Sözdən döndünüzmü, yoxsa hələ qalır bu? Mənim üçün söz o qədər dəyərlidir ki, həm də mən sözümün pulunu yeyirəm də. Çünki biz sözsüz danışa bilməliyik. Elə ona görə o sualı verdim. Söz ağızdan çıxdısa sən onun qulusan. Ağzında olana qədər o sənin qulundur. Və dediyim sözdən hələ olmayıb ki, mən çəkilim. Mümkün deyil. Rəqsanə İsmailova ilə barışmaq məsələmə qalanda. Siz efiri izlədinizsə verilişi, mən dedim ki, Rəqsanə xanım, bəlkə də bu söz sizə çox ağır gələcək. Amma deyirəm, mən sizi bağışlamıram, mən sizi övladınıza qurban edirəm. Rəqsanə xanımın özü xərçəng xəstəliyindən əziyyət çəkir. Mənim efirimdə onu etiraf elədi. Onkoloji xəstəlik. Və bəli, onkoloji xəstəlikdən əziyyət çəkir. O təcili əməliyyat olunmalıdır. Onun sinəsi, yəni döşünün birini götürməlidirlər. Bir bunun gərginliyi var. Hətta mənə onu deyəndə belə dedim ki, mən bağışlamayacağam. Çünki onun dediyi bir cümlə düz deyil idi. Onun dediyi sözdə həqiqət payı olsaydı, təhqir deyiləsəydi, haradasa, düz mən təhqiri bağışlamıram. Sosial şəbəkələrdə mən çox təhqir edirlər, amma ki, adamların həyatı məlum olmayan adam, heç yerdə tanınmayan adam olduğuna görə, bunlar üçün dəyərmi ki, vəkil tutasan, məhkəmədə qalasan aylarla? Deyib keçirəm ki, adamlar ağızlarından çıxdığı söz qədərdir. Sadəcə mən verilişdə də dedim, Rəqsanə xan publik şəxs olduğundan, onu müğənni kimi hamı tanıyır.
Hamı sevər sevməz, bu başqa şeydir, amma müğənni kimi hamı tanıdığına görə o dediyi yalan sözlərə görə cavab verməli idi. Və demişdim, kimin nə deməsindən asılı olmayaraq, yer göy birləşsə də atamın qızı deyiləm, onu bağışlasam demişdim. Və birinci bunu mənə dedilər ki, öz xəstəliyyətindən əziyyət çəkir. Dedim, nə olur olsun, mümkün deyil də. Bir neçə nəfər mənə dedi ki, onun övladı da xəstədir Səidə xanım. Sən onu balalarına bağışla. Dedim, övladı xəstə olan ana danışanda bilməli idi ki, onun övladı xəstədir. O övladını düşünmür. Mən niyə onun övladını düşünməliyəm? Dedim ki, mümkün deyil də. Mümkün, sona qədər gedəcəm. Nə oluna bilərsə, çünki mən vəkillə danışmışdım, özüm oxumuşdum cinayət məcəlləsini ki, 6 aylıq həbs düşür adama. Bir də bilirsiniz ki, o indi ev dustaqlığına buraxılıb, onsuz da cinayət işi açıqdır. Dedim ki, mümkün deyil. Və sonra onlar mənim yaxın bir rəfiqəm var, ona çıxmışdılar, ona çatmışdılar və rəfiqəm demişdi ki, mən Səidədən xahiş edəcəm. Mənə zəng elədi Şəhla xanım, mən o gün verilişdə də danışdım onunla bağlı. Dedi ki, Səidə bilirsən ki, mən Rəqsanəni tanımıram. Və sən Rəqsanə haqqında danışanda dedim ki, halal olsun mənim rəfiqəmə, bacıma, ancaq o belə düzgün analiz edə bilərdi bunu. Amma dedi, indi sənə bir şey xahiş edəcəm səndən və sözümü geri çevirmə. Dedim, bir dənə demək ki, sən də mənə deyəcəksən ki, Rəqsanəni bağışla. Dedim, baxmaram ha, Şəhla sənə nə qədər çox istəyirəm. Yəni, bütün münasibəti pozaram sənin. O sözü mənə heç kim deyə bilməz. Çünki mənim həyat yoldaşım da dedi ki, məhkəmə filan lazım deyilsəydi. Çıxsın, üzr istəsin dediyi sözlərə görə. Yalan demişəm, şər atmışam, desin bu məsələ bitsin. Dedim ki, yox, bitməyəcək. Bu məsələ sonuna qədər gedəcək də. Yəni, həyat yoldaşımın belə sözünü eşitmədim. Şəhla mənə dedi ki, Səidə, sən bilirsən ki, mən uşaqlara necə həssasam da. Onun özü 7 övladını itirəndən sonra bir qızı dünyaya gəlmişdi və övlad onun üçün aldığı nəfəsdə də bir balası var. Dedi, sənin ayağının altında ölüm. Rəqsanənin balasına görə bağışla. Mən çox pis oldum Şəhla mənə o sözü deyəndə. O gün verilişdə danışanda zərrə qədər kövrəlməmişdim. Cengilib ki, bir anlıq o Şəhlanın səsi mənim qulağımda oldu. Sən onun övladına görə bağışla. Onun övladının vəziyyəti heç yaxşı deyil. Mənə kimlərsə deyəndə deyirdim ki, bu bir oyun ola bilər, məni allada bilərlər. Çünki yenə də deyirəm də, onsuz da cinayət işi açıq. Rəqsanə xanıma lazım deyil idi, belə bir çıxış zərrə qədər lazım deyil idi. Tənqid eləyə bilərdi, əcəb də eləyərdi. Deyərdim, haqqında danışmışam, haqqında danışır, normal bir şeydir. Amma təhqir eləmək, yalan şər böyükdən bu olmazdı axı. Dedi, sən bilirsən ki, mən uşaqda necə məsələyəm də və sən də övladıma görə düşmən qapısına gedərsən. Dedi, Rəqsanəni bağışla. Belə dayanmışam telefonda ki, yəni elə yerdən mənə deyildi ki, o söz. Bir də deyirəm, yəni nə eləsəydilərsə də, mən məsəl üçün kiminsə bala məsələsi varsa, orada dayanıram da, mümkün deyil o tərəfə getmək. Bəlkə də anayam, ona görə dayanıram. Elə biləm ki, o hissi yaşayan adam bilərdi, o hiss nədir. Övladı çox istəyə bilərsən, kiminsə balasını əzizləyə bilərsən, amma ana olmamısansa o duyğunu hiss eləyə bilmirsən də. Mən əvvəl Dünya TV-də işləyəndə, indi Zaurun verilişi olan, deməli, bizimlə sən verilişində, mənim rəfiqəmdir rejissor, illərlə də ilk verilişində ilə Zaurla başlayıblar onlar. O uşaq proqramları hazırlayırdı Dünya TV-də. Mən məsəl üçün uşaqları belə-belə əzizləyəndə, bir dəfə mənə çəkdi qırağı, dedi ki, bura gəl, Səidə, gəldim belədir. O necə uşaq əzizləməkdir? Bir dənə dedi, ağzının üstündən vursaydın uşağı, daha qəşəngdir. O elə belə uşaq əzizləyir, deyirsən uşaq əzizləmək. Əzizləyirsən. Deyirəm ki, əzizləyim. Deyir, o əzizləmək deyil də, əzizləmək. Deyirsən, elə bu uşaqla dolaşırsan əzizləyəndə. Həqiqətən mən ana olmamışdım deyə, bəlkə də ona görə bilmirdim uşaq əzizləmək nədir. İndi daha həssasam və mən bir şeyi düşündüm. Aytaç, dedim, bax, mən sona qədər getdim, geri addım atmadım. Bir gün eşitdim ki, 3 ay sonra, 5 ay sonra və yaxud da ki, 1 il sonra eşitdim ki, Allah yaşatmasın, Allah çox-çox uzaq eləsin. Amma bir gün eşitdim ki, Rəqsanə İsmailovanın o övladı dünyasını dəyişib. Deyim, ondan sonra mən intihar eləməliyəm.
Yenə deyirəm də elə bir şey var ki, mən kiminsə babasının qatili olmaq istəmirəm heç vaxt. Çünki mənim üçün yenə deyirəm də mənə düşmən qapısına apara biləcək balalarım var. Bir dənə o şey gəldi dayandı gözümün qabağındakı, ondan sonra gərək mən də yaşamayım. Bəlkə də xəstəliyindən dünyasını dəyişərdi o uşaq. Amma həmişə özümü qınayacaqdım ki, mən Rəqsanəni bağışlamadım. O ana həsrətindən elə oldu. Rəqsanə verilişdə danışdı, dedi, mən həbs olunanda bir övladlarını bilmirdi. Onları alladırdı. Kızım indi böyük olub da onun övladı Aysu alladırmış. Deyir, bir gün onlar mənim telefonlarımı Aysunun əlində görürlər. Onlar deyirlər, ana toydadırsa, sən ananın telefonunu, baxmayın 5-6 yaşında uşaqlar onlar başa düşürlər də, indi 2 yaşında uşağı allada bilmirsən. Ana toydadırsa ananın telefonlarını niyə səndədir? Deyir, sonra onlar bilmişlər ki, deyir, onlar o qədər travma yaşamışlar. Və yenidən bu söhbət olanda bizim evdə deyir, dava, gərginlik ki, siz demişsiniz məhkəməyə filana, onun həmin o 5 yaşındakı qızı, o ikiz tayı sağ qalan, o da Azərbaycan dilini bilmir. Gedib o saxladığı uşaq var Rəqsanə xanımın, Suelə aparırmış ki, bunu tərcümə ilə görüm Səidə xanım mənim anamla bağlı nə deyir? Suel onu rus dilində tərcümə edirmiş ki, deyir ki, həbs elətdirəcəm, sonuna qədər gedəcəm. Uşağın tutmaları tutulmuş, epilepsiya xəstəsi, saatlarla qıc olma və evdə bunun ardından da başlayırmış gərginlik. Hətta demirəm, mən ilk vaxtlarda inanmadım, mənə dedilər, istəyirsən, ged evlərinə gözü ilə gör. Dedim, ora mənim açacağım qapı deyil. Amma bir anlıq düşündüm ki, Şəhla mənə zəng eləyəndə ki, o uşaq, yenə də deyirəm, tutaq ki, 5 ay sonra, 1 il sonra da, 5 il sonra da ona nəysə olsaydı, deyəcəkdim ki, mənə görə oldu. Mən ona travmanı yaşatdım. Bircə, yəni uşağa görə artıq mən geri addım atdım. Həm də ki, Rəqsanə xanım da öz səhvini başa düşdü. Amma bir də deyirəm, orada uşaq faktoru olmasaydı, Rəqsanə xanım nə qədər üzr istəyirsə istəsin, mən onu bağışlamayacaqdım, nə yalan deyim. Səidə xanım, bu qəmli notlardan ümumiyyətlə çıxmaq istəyirəm. Sizdə sponsorumuz olan Bioqremdən bu cür belə hədiyyəmiz var. Hansı ki, təbii məhsullardır. Örtücü kremləri olsun, skrabları olsun, nəmləndiricilər olsun, özünüz də belə baxa bilərsiniz. Yəni biz də istifadə edirik. Doğrudan da təbii məhsullardır. Bioqrem sırf sizə görə göndərib ki, Səidə xanıma. Təşəkkür edirəm, çox sağ olsun. Bizdən hədiyyə edərsiniz. Elə sponsorlar demişkən, sponsorlar haqqında məlumat vermək istəyirəm. Bioqrem kremləri təbii tərkibli orqanik üz baxım məhsullardır. Bayramları isə özəl hər biri endirimli qiymətdədir. Bioqrem kremlərinə xüsusi təşəkkürlər edirəm. Daha sonra digər sponsorumuz Casabelladır. Casabella isə İtalyan dizaynerlərinin hazırladığı bütün interyerlərə uyğun divar kağızlarını Casabella mağazasından tapa bilərsiniz. Daha sonra digər sponsorumuz isə Apaq Psixologiya Mərkəzindəki peşəkar yanaşma, güvənli mühit və fərdi dəstək, ruhunuzu dinləyən, sizi anlayan və dəyişiminizə yol yoldaşı olan məkan isə Apaq Psixologiya Mərkəzidir ki, sponsorlarımıza xüsusi təşəkkürlər edirik. Bunu da istifadə edirsiniz. Çox sağ olun, təşəkkür edirəm. Sizdən sırf bunun şərhini alacağım ki, necə edir Bioqrem kremləri. Baş üstə. İnanın ki, biz belə deyim, keyfiyyətli məhsulu olmasa məsləhət görməliyik. Keyfiyyətinə tam əmin olduğum məhsulu sizə verirəm. Çox sağ olun, təşəkkür edirəm. Səidə xanım, bildiniz də bu qalmaqallı müğənni siyahısını çıxartdılar ki, filan müğənnilər artıq efirlərə qadağadır, filan müğənnilərin siyahısı yaxın günlərdə gələcək və demək olar ki, gündən bu Səidə Sultandan sonra bir daha da qarışdı. İstəyirdim ki, belə bir rubrikamız var. Hər qonağa fərqli bir formatda rubrikalar hazırlayıram. Həmin o siyahıda bir neçə müğənninin adını götürmüşəm ki, müqayisə eləyək. Hansılar ki, yaxşı ki, uzaqlaşdırıldı efirdən. Yəni, təsdiq olunmuş bir xəbərdir, nədir, nə deyil, gəlin o siyahı ilə gedəyəm. Ofeliya Şabanova, Kəmalə Günəşdir. Bu iki xanım müğənninin ikisi də siyahıdadır. Sizcə, hansı yaxşı ki, bu efirdə uzaqlaşdırılır? Ümumiyyətlə, Ofeliya Şabanovanı Kəmalə Günəşli ilə müqayisə etməyin özü yanlışdır. O siyahıda nə qədər ki adam var, 2-3 adamı çıxmaq şərti ilə ki, onlar
əks cinsin nümayəndələridir. Məsələn, orada Talib Tali var, İbrahim Borçalı var. Mən çox Hamısına hörmət gələcək. etdiyim birisidir. Yəni nə demək istəyirəm? Onları çıxmaq şərti ilə o biri müğənnilərin heç biri ilə Ofeliya Şabanovanı paralel aparmaq olmaz. Ofeliya Şabanovanın ifa tərzi, səs diapazonu elə müğənnidir ki, o siyahıda olanların əksəriyyəti bundan sonra 100 ildə oxusalar, Ofeliya Şabanovanın elədiyi bir boğazı elə bilməyəcəklər. Nə bilim, o qalxdığı zilə qalxa bilməyəcəklər. Ona görə yox ki, mənim Ofeliya ilə münasibətim yaxşıdır. Səsi olmasa, insanlığına heç nə demirəm. Səsi olmasa, deyərəm ki, düz eləyiblər Ofeliya Şabanovanı ora salıblar. Baxmayaraq ki, həyatda əladır münasibətimiz, amma düz eləyib salıblar. Səsi olmasa, oxuya bilməsə adam, deyəcəm ki, düz eləyib salıblar. Amma adamın səsi var. Döyür. Ofeliya Şabanovanı bu siyahdan çıxartdı. Kəmalə Günəşli yoxsa Pünhan? Qısa-qısa deyirik. Kəmalə Günəşli yoxsa Pünhan deyil. Valla Kəmalə Günəşlidəki arxası ilə oxuyur da, izləyiciyə mahnını arxası ilə təqdim edir. Kəmalə Günəşlidə yox. Pünhana qulaq asmamışam. Ara sıra sosial şəbəkədə çıxıb qabağıma ki, o da bəzən belə davaya girir qadın müğənniləri ilə. Amma səs olaraq Pünhanı onda buradan Səs olaraq səsi yaxşıdır. Pünhanı Yəni çünki bəzi mahnılarını eşitmişəm, səsi Kəmalə yaxşıdır. Günəşli yoxsa Ülviyə Namazova? Heç biri. Heç biri. Heç biri. Birini seçsək bəs? Birini seçsəm mən Kəmalə Günəşlini seçərəm, nəinki Ülviyə Namazovanı. Ülviyə Namazova qalır, Kəmalə Günəşlini çıxardırıq. Nə mənada çıxardıb ara qoyursa olar. O Ülviyə Namazova yaxşı ki, belə deyim, Efrə Qadağa. Yaxşı ki, Efrə Qadağa qoyuldu, bəli. Bəli, Ülviyə Namazovanı Dediyim saxlayırıq. adamdır, bəli. Ülviyə Namazova yoxsa Baləli? Baləli. Baləli çıxsın buradan, siyahıdan yoxsa necə? Bəli, Baləli çıxsın siyahıdan, çünki çox da qəşəng qəzəlləri var, çox da maraqlı meyxanalar var. Ülviyə Namazova yenə də qalır siyahıda. Ülviyə Namazova, İbrahim Borçalı. İbrahim Borçalıya mən çox dəyər verirəm, xətrini də çox istəyirəm. Onu niyə siyahıya salıblar, onu da bilmirəm. Mən də həqiqətən xətti çox əziz. Bəli. İbrahim Borçalını çıxartdıq. Ülviyə Namazova, Qumra. Qumra. Çıxsın. Bəli. Ülviyə Namazova yenə də qaldı. Ülviyə Namazova yoxsa Talib Tali? Əlbəttə ki, Talib Tali. Onu da Özünə çıxartdıq. hörmət eləyər. Demək sözünü Ülviyə bilən Səidə adamdır. Bəkir qızı deyir ki, Ülviyə Namazova yaxşı ki, Efir Qadağan olmuş siyahıdadır. Bəli. O bir mahnı var, evli bir insan sevirəm. Qulaq asmısınız? O sizin şərhinizi gördüm. Nə məsələdir? Ay Səidə xanım. Sonucu elə bununla bağlayacağam. Valla onların əslində hamısı təbliğatdır. Məsəl üçün bir Ülviyə Namazova deyil ha, başqa müğənnilər var. Məsəl üçün Rəisim Can Rəisim çağır gəlim Şəmbə bazar. Yəni ki, gedək istirahət eləyək də, arvadla 5 gün. Salam əleykum, necəsən, nə var, nə yox arvad? Dostlarla gedirik Ovazada, 2 gündə qalacağıq hardasa. Dostdakı bunun sevgilisi olur da, Rəisim Can Rəisim oxuyan. O silsilədə mahnı oxuyanlara aiddir. Ülviyə Namazova məsələsində də niyə deyirəm? Bəzi insanlar var ki, onlar özlərini qaldırmaq istəyirlər yuxarıya. Razı. Və adam qalxa bilmir, amma deyir ki, sən mən oradayım. Sən də sübut eləməyə çalışır ki, sən oradasan. Sən də utanırsan deyəsən ki, xanım nə olar, hardasa orada dayan, heç olmasa da. Özdəki haçan zəng verirsən, deyir klipim falan, layihə falan, Moskva toyun falan. Nədirsə bunları ortaya gətirib çıxardıb, düzüb, qoşub Mən açığını deyim, o xanımla bir dəfə üz-üzə gəldim. Ona qədər belə yenə də qarşıma çıxanda belə baxırdım da. Heç bir fikrim yox idi xanımla bağlı. Ya yaxşısı ilə, ya pisi ilə bağlı. Çünki belə-belə gedirdim. Bir dəfə bir şəhid balasının toyunu aparırdım mən, sünnət toyunu. Dedilər ki, bəs söz verin Ülviyə Namazovaya, Səidə xanım. Dedim ki, tamam. Soyadı yadımdan çıxıb xanımın və deyirəm, izləmirəm. Məsəl üçün, o müğənni oxuyanda elə biləm ki, mənə kimsə boğur. Dən buraxsaydı nəfəs alardım. Çünki səs elədi. Belə bir səsi var. Deyəsən xanımın səhhətində də problem var. Bilmirəm. Səhhəti ilə bağlı heç nə deyə bilmərəm. Hə, onu bilmirəm. Çünki o elə danışanda da elə danışırdı. Ya mən onu bilmirəm ki. Ya mənim ürəyimi sıxan müğənnilər var ifa tərzi ilə. O oxuyanda onsuz da elə ürəyim sıxılır. Elə də yenə də deyirəm də çox izləməmişəm. Qabağıma çıxanda hə belə baxmışam. Ya evdə tutaq ki, məsəl üçün də Zaurun verilişinə baxırlar. Qonaqçısı oxuyanda mən mətbəxdə iş görəmsə eşidirəm də. Onsuz da səsi qonaq otağında. Nəsə dedilər ki, Ülviyə xanımı dəvət elə. Mən də dedim ki, yaxşı. İzləməsəm də, amma bir etik bir şey var da, o aparıcıların özünə olan hörməti dəmdə. Dedim ki, çox sevilən,
çox dinlənilən bilir, amma çox deyil heç biri bunda. Sadəcə yenə deyirəm, mən bir məclis aparıramsa, mən hörmətlə dəvət eləməliyəm də qonağımı. Çox sevilən, çox izlənilən bir müğənnini sizə təqdim eləyəcəm. Ülviyə xanım gəlir bura. Gəldi çatdı yanıma. Ülviyə Namazova. Dedi ki, Namazova deyəcəksiniz, Namazova. İlk birdən mən belə elib ki, nəysə mən birdən ayıqdı. Çünki ciddi almıram ki, ümumiyyətlə bu gəlib mənə nəysə deyə bilər də. Dedim, necə anlamadım belə. Ülviyə Namazova deyəcəksiniz. Ülviyə xanım gəlir nədir? Bu xanım sözün belə özünə. Həki Namazova ki, məni Namazova kimi tanıyır. Deməli, Ülviyə deyəcəm, gəlib oxuyacaq, bunu heç kim tanımayacaq. Namazova desəm, amma hamı bunu tanıyacaq da, məntiqsiz, belə nə düşüncədirsə bilmədim. Dərhal, artıq mən üz mimikamdan, dərhal gördüm ki, təşkilatçı yaxınlaşdı. Səidə xanım, biz ona lazım olan cavabı verəcəyik, apardılar. Neysə, və məni apardılar. Çünki onlar bildilər ki, mən qışqırmaram, səs tonumu da qaldırmaram. Onsuz da mənim sakit danışıq tərzim budur da. Mən qışqıranda da hara gedəcəyik. Sadəcə bildilər ki, mən ona çox kəskin bir söz deyərəm. Həm də ki, yəni Səidə Bəkir qızının özünə görə çəkisi, Ülviyə Namazovanın da özünə görə çəkisi də. Yəni ki, Səidə xanım, ehtiyac yoxdur siz ona nəysə deyəsiniz. Ona lazım olan sözü biz deyəcəyik. Apardılar, bu da 2-3 mahnını oxudu, sonra sağollaşdı, getdi və ona lazım olan söz deyildi. Orada təşkilatçılar yəqin ki, dedilər, indi mən təbii ki, onların arxasınca düşmədim filan. Növbəti ifaçı, bizim muğam ifaçımız, çox da hörmətli bir xanım, Sevinç xanım Sarıyevadır, muğam ifaçısı. Növbəti qonağı da deyirlər, Sevinç xanım təqdim elə. Deyirəm ki, burada elə gözəl bir səs var ki, o səs hələ-hələ səsə bənzəməz. Muğam deyəndə bu qadın gəlir yaddaşa. Gördüm Sevinç xanım Sarıyeva yanımdadır. Əlimi belə atdım, Sevinç xanım baxsa biləcək. Əlimi belə atdım şeyinə. Dedim, bəzi adamlar var ki, onları heç adını çəkməyə ehtiyac yoxdur və onlar demir ki, mənim adımı və soyadımı deyəcəksən. Demək ki, səviyyə özünü hər yerdə göstərir. Sevinç xanım deyir ki, Səidə xanım ehtiyac yox ki, deyəsə ki, Sevinç xanım Sarıyeva alqışlarınızla. 2 incə sənətdə olan adam, Sevinç xanım səviyyəsi və öbürsünün adı nə idi? Ülviyə Namazova səviyyəsi. Sevinç xanım gözləmədi mən onun adını çəkim, yanımda da. Baxın Səidə xanım, verilişimiz də sona gedir, sona doğru gedir. 5-6 dəqiqəmiz qalır. Mən Ülviyə Namazovaya zəng eləyəcəm ki, bu siyahıda adı olması ilə bağlı. Görək zəngimizi açacaq, onun da fikirlərini almaq istəyirəm. Sadəcə danışacağım özüm. Açarsa zəngimizi. Alo, salam Ülviyə xanım, necəsiz? Sağ. Eşidirsiniz səsimi? Bəli, bəli. Demək sizə zəng vuran Ayta Cəmirovadır. Artıq, yəni belə deyim, verilişimizdən zəng vururam. Belə bir sual vermək istəyirəm. Sizin adınız bu qadağan olunmuş müğənnilər siyahısındadır. Hansı ki, bugün qonağımız da jurnalist Səidə Bəkir qızı qonağımızdır ki, sizlə bağlı da şərh verdi. Bu adınız qadağan olunmuş siyahıdadır. Efirə bu çıxmamağınızla bağlı. Xanım, o siyahı axı, yəni rəsmi səhifə deyil axı. Yəni bizə elə bir məlumat verilməyib. Sizə nə dərəcədə təsir oldu? Vallahi mən təsir elədiyəndə, yəni bizə elə bir məlumat verilməyib. Yəni məlumatımız yoxdur. Siz özünüz də bununla bağlı video çəkmişdiniz, səhv eləmirəmsə. Bəli, yəni rəsmi deyil. Yəni elə bir şey bizə deyilməyib. O kim də o səhifəni yayıb, hansı səhifə yayıb, biz zaten onu məhkəməyə verəcəyik. Yəni ümumiyyətlə burada özünüzü görmürsünüz. Yəni mənim adım Əlbəttə ki, görmürəm. Müqayisədə sizin adınız yaxşı ki, qadağan olunmuş siyahıdadır verdik. Çünki jurnalist qonağımız da burada. Səidə Bəkir qızı da qonağımızdır bizim. Lap yaxşı salamlayıram, amma yəni belə bir şey yəni bizə deyilməyib. Yox, bildiniz mən nəyə deməyə çalışdım? Bizə deyilməyib. Müqayisədə sizin adınız yaxşı ki, qadağan olunmuş siyahıya düşüb və ya düşərdi və ya düşməlidir kimi verilir. Nədir fikriniz müğənni kimi? Nə demək istəyirsiniz? Vallahi xanım, heç nə demək istəmirəm. Yəni bir də onu demək istəyirəm ki, eləsələr də, çağırsalar da sağ olsunlar, çağırmasa da sağ olsunlar. Yəni sizin bugün efirlərə ehtiyacınız yoxdur?
Niyə hər bir müğənninin ehtiyacı var efirə? Bugün Səidə xanım öz fikri ilə deyir ki, öz fikrini deyir ki, yaxşı ki, Ülviyə Namazovanın o siyahıda belə deyim, adı var və ya adı olmalıdır. Niyə səbəb? Çünki səsiniz, yəni digər müğənnilərlə müqayisəyə baxsaq, məsələn Pünhan Piriyev olsun, Talib Taliyev olsun, onların sırasından siz seçildiniz ki, yaxşı ki o sıra siyahıda Ülviyə Namazova var. Xanım, onu danışıq kim tərzi seçib? məsələsi Kim var seçib? məndə. Kim paylaşdırıb onu? Yox, ümumiyyətlə Yemin edirəm, şəklimiz lap də təsdiq böyük. olunmayıb. Ümumiyyətlə bu müğənnilər arasında sizin adınız seçildi Nəyə ki, görə ki, Ülviyə Namazov həm bacardığı qədər muğam oxuyur, həm bacardığı qədər efirlərdə canlı oxuyur. Nəyə görə? Səbəb nədir? O keçsinlər o bəzilər o efirdə ağızdan atıb canlı burada oxumayanlar Səidə isə. xanım bizə deyir ki, səsi atıram kənara, insan tamaşaçılarla düzgün danışmalıdır. Danışıq tərzindən söhbət gedir. Deyir, Mən heç kimi də efirdə təhqir eləməmişəm, nə də artıq söz deməmişəm. Səidə xanım bir fikriniz var. Yox, uşağım evli kişidəndir filan, bu əslində tamaşaçıya hörmətsizlikdir və çox pis bir şeyin təbliğatıdır. Yəni burada orada söhbət getmir ki. O mahnıdan Yox. çox mahnıda çox insanlar oxuyub. Çox Yox, efir mahnıdan canlı danışmadım. Mən sözdən danışdım. Mahnı başqa şeydir. Hə, söz siz başqa efirlərin şeydir. birində demisiniz elə. Ki bir mənim uşağımın atası evli kişidir deyəndə bu ola bilər kiminsə həyatında, bu şəxsi həyatda kimsə kiminsə həyatına qarışmasa, çünki onu publik şəkildə demək o problemdir. Hal-hazırda evlidir. Yəni mən övlad dünyaya gətirəndə subay idi. Hal-hazırda evlidir. Mən elə demişəm. Aha, yəni sizin elə bir həyatınızda elə bir şey olmuyor. Xeyr. Yo, həyat özlərinin də yaşaya Evlidir. bilərlər. Ona heç kim Bəli, üçün deyə hal-hazırda bilməz. evlidir. Amma mən övlad dünyaya gətirəndə subay idim. Efirdən onu yansıtmaq məsələsi var. Yenə dedim, şəxsi həyat özləri bilərlər. Qapını bağlayıram, özüm bilərəm içəridə nə edirəm. Biri də var ki, səni izləyən izləyicilər Və buna qarşısına ayrıca da bir mahnı çıxardırsınız. Amma mən sizə bir şey deyim. Mən bunu bir dəfə də demişəm ki, mən müğənnilərdə günah görmürəm. Çünki onlara şərait yaradan aparıcılardır. Düzdür, Zaur Nəboğlu dedi ki, əslində mən başqa sual verirəm. Bunlar özləri həyatından danışırlar ki, mənim nə bilim sevgilimin başqa arvadı da var və yaxud da ki, mənim uşağımın atası falan kəsdi. O da başqa bir şey deyil. Bir dəfə bunu mənim özümə deyil. Bu məsələ də var, amma nə bilim. Yox, mən ümumiyyətlə çıxmasa indi sizə zəng olunub deyə. Yox, sizə zəng olunub deyə deyirəm. Mən indi sizə zəng eləyib, yəni qumraldan danışa bilmərəm axı ki. Yəni sizə zəng olunubsa, indi bir mənalı şəkildə sizdən danışmalıyam. Ümumiyyətlə mən müğənnilərdən danışmaq istəmirəm, çünki bunlarla nəyinsə müzakirəsini aparmaq çox çətindir 80% ilə. Ona görə də heç mən istəmirdim. İndi siz sadəcə zəng elədiniz deyə danışıram. Təsdiq olunmuş o siyahına da Ülviyə xanım artıq ad qoy elədi özünüzə. Və burada bir məsələ var ki, bir neçə müğənni bunu deyir ki, rəsmi heç nə yoxdur, rəsmi heç nə yoxdur. Müğənni anlamır ki, bu siyahı ümumiyyətlə rəsmi niyə olmalıdır ki, başa düşmürəm. Rəsmi bunlar nədir? Dövlət səviyyəli adamlardır. Bunların harasa gedişinə rəsmi icazə verilməlidir. Rəsmi qarşılanma mərasimi olmalıdır. Rəsmi yola salınma. Müğənninin efirə buraxılmaması üçün rəsmi qərar yoxdur. Nə deməkdir? Baxın, o savad göstəricisi məsələsi var da. Adam deyir ki, rəsmi xəbər yoxdur mənimlə bağlı. Bunu tək Ülviyə Namazova demir, sizə deyim. Bəzi müğənnilər var deyir ki, rəsmi heç nə yoxdur. Arxançılıq yoxdur. Adam anlamır ki, siz o figur deyilsiniz sizinlə bağlı rəsmi nə isə olsun. Siz, nə bilim, nazir deyilsiniz, yüksək vəzifəli məmur deyilsiniz ki, sizinlə bağlı, məsəl üçün, rəsmi qərar olsun, adlar verilsin, imzalansın ki, rəsmi olaraq filan kəsin, rəsmi qərarlar rəsmi şəxslərlə bağlı olur. Siz toy müğənnisisiniz. Siz çıxıb həyatda öz əlinizi danışan adamlarsınız. Sizinlə bağlı nə rəsmi qərar olmalı deyə, heç olmasa savadınızın bu qədər böyük olduğunu göstərməyin də. Və bir şey var ki, deyir, biz məhkəməyə verəcəyik. Bir də bu savad məsələsidir. Məhkəməyə verib informasiya yayan bir adama, tutaq ki, bunu manşet az yayıb ilk olaraq, əli yayıb. Əlini məhkəməyə verib, nə deyəcəksiniz ki? Məlumat ötürülüb ona, filan müğənnilərin adı siyahıdadır. Bir dənə təhqir yoxdur orada, informasiyada, bir dənə də tənqid yoxdur. Məhkəməyə ver, nə edəcəksiniz ki, əlini? İnformasiya yayıb. Mənə verilən siyahıya əsasən filan adlar var, adınızı çəkib. Məhkəməyə verib deyəcəksiniz ki, adınızı niyə çəkirlər? Jurnalistin işi ad çəkmək də informasiyanı yaymaqdır. Bilirsiniz necə? Müğənnilərimiz bu çıxıb mən deməklə deyil.
2 dənə 3 dənə kitab vərəqliyində görün ümumiyyətlə rəsmi qərar hansı şəxslə bağlı verilir? Rəsmi təsdiq olunmuş siyahı yoxdur. Ay siz Allah güldürməyin də özünüzü də. Bir şeydir. Təşəkkür edirəm Səidə xanım gəldiyiniz üçün. Yenə də deyirəm, sponsorlarımıza xüsusi təşəkkür edirəm. Biagrem kremlərinə, Casabellaya və Apak Psixologiya Mərkəzinə. Bugün bu gözəl geyimə görə isə Həzə Aslanovda yerləşən Kasaba mağazasına xüsusi təşəkkür edirəm. Görün necə gözəl. Çox qəşəngdir həqiqətən də. İstəyirəm efir başlamamışdan öncə soruşum. Çünki xəbər aparıcıları adətən belə pencək falan alanda xüsusi diqqətini çəkir. Mən Kasabadan bir ara geyinmişəm. Qısa müddət olub, amma geyinmişəm. Çox gözəl geyimlər var onların. Çox keyfiyyətli geyimləri var onların. İndi sən deyən kimi bir anlıq xatırladım ki, o mağazada mən bir neçə müddət geyinmişəm. Həqiqətən də çox keyfiyyətli geyimləri var və çox da qəşəng yaraşır sizə. Təşəkkürlər Kasaba, çox sağ olun Səidə xanım. Siz də bu cür gözəl görünürsünüz. Həmişə də rəngarəng gözəl görünürsünüz. Geyimlərinizlə, özünüzlə. Hər dəfə də bir fərqli gözəl. Çox sağ olun. Ulduz mikrofon bitdi, amma gələn həftə qonağımız kim olacaq, onu izləyərək biləcəksiniz. Sağ olun, sağ olun.